Ama bilirsin sabah senin de evinde olabilir artık. Qaradağ rayonu ərazisindəki məzarlıqda şəhid ailələrinin etirazı davam edir. Artıq saat 11-dir, amma şəhid ailələri buranı tərk etmək istəmirlər. Onların tələbi yüksək vəzifəli şəxslərin bura gəlməsidir. Ən azından icra başçısı və yaxud da deputatların. 2 saat bundan əvvəl xəbər vermişlər ki, müşavirə gedir. Müşavirə bitdikdən sonra xəbər verəcəklər. Bir az əvvəl isə müşavirənin bitdiyini, məsləhətləşmələrin davam etdiyini deyirlər. Artıq şəhid ailələri ilə yanaşı digər vətəndaşlar da bura gəlməkdədir. Canlı çəkiliş apar, Elşad müəllimə gör. Canlı nə o verdi şey, çəkdi? Bəli, canlıdır. Mən bir dənə heç kimə heç nə demək istəmirəm. Mən bir dənə demək istəyirəm ki, bu Azərbaycan xalqı zəfər qazananda komendant saatını pozub, bayraq əlində siqnal-siqnala calamışdılar, ha? Bax, indi də gəlsinlər bu uşaqların haqqını tələb eləsinlər. Əyən vicdanları varsa gəlsinlər bu qəbirstanlığa bu şəhidlərin haqqını tələb eləsinlər. Mən Azərbaycan xalqını səsləyirəm, gəlsinlər bura. Şəhid analarının arxasında dursunlar. Bizim uşaqlar alıb o torpaq onları sevindirmişdir. Zəhmət çəksinlər, gəlsinlər bizə dəstək olsunlar burada. Mən Azərbaycan xalqına bir kəlmə bunu istəyirəm. Başqa heç nə. Göründüyü kimi şəhid ailələri dəstək üçün vətəndaşları səkləyirəm. Ünvanı deyirəm. Ünvan bayraq götürənlər indi gəlib bizə dəstək dursunlar burada. İndi biz istəyirəm dəstək. Dairəvi yolda, Sədərək bazarına gedən yolda Lukoil zapravkasından sağ tərəfdə. Lukoil zapravkasından sağ tərəfdə Ümumi şəhər qəbristanlığı deyilən ərazidir. Bir dənə iki çoğdan, hündürdən belə çək. Allah əkbər deyə yola salmışdı uşaqlarınızı. Kimdə gəlib hələ Gecə saat 12-yə işləyib, amma heç kim dağılışmaq istəmir. Əlavə olaraq da insanlar gəlib bura. Evin içindən gəlib aparırdılar. Hədə qorxu ilə gəlirdilər. Hədə qorxu ilə gəlib aparırdılar. Hədə qorxu ilə. İndi gəlsinlər də yaxın qırsınlar uşaqlarımıza. Gəlsinlər suyuna baxsınlar. Çördə ilə gəlir. Otaqudun içindədirlər. Çeviş qoyuzlar. Otaqlığa ehtiyacı. Su. Otaqlı. Baba su. Bak su. Harada gəlir. Ay millət. İki dəfə mən gəlir. İki dəfə mən bu suyuna gəlib çıxmışım. Baxın, qətən oğlu çağırdı, bu qoyda polislər çağırıb verdi, gəlin qarşısınların ki, qabağın kəsin heç kimi gezməsin. Heç su takılmasın onların balalarına, zırrına yuyun bala. Kəpən qismət olmasın onların balalarına. Bu sudan heç takılmasın onların balalarına yuvaqsın. Kəpən qismət olmasın heç onların balalarına. Mikrobi bizim illətimizdir. Bir üst millətimizdir. Mikrobi olmasın heç onların balalarına.
aparır, suyu. Sarı kişmeye hizmet edin. Suya hasret kalsın, acı neyle yiyen basıram kalmıyor. Havara hiç çeken kısmet olmaz. Amin. Kısmet olmasın havara çeken. Hiçbir yüksek vazifeli şahs maraqlanmır. İcra hakimiyyətindən bir neçə nəfər kəşfiyyata gəlib, gizli şəkillər çəkərək gedib. 1600 qəbir getirməymişlərini saxlamayır. Artık gece saat 11'i keçib, 12'i keçib. Amma şəhid ailələri buranı tərk etmək istəmir. Gecəni də burada qalmaq fikrindədirlər. İndi qalıbı gələndə axşamı gəlirdi. Sən indi millət gəlindi bunu. Volçu var oldu yenə buranadır. Volçu var oldu. Volçu var oldu. Volçu var oldu. Əməli başlı yardımı heç orada eləmirdilər. Aparmaq nə aparmışdı? Yardımı heç olmasa əməli başlı eləyirdilər. Heç onu da eləməyiblər. Bəlkə elə uşaqlar yaşayadır, heç baxmayıblər də. Ne diyeceğiz?
Kardeşin gitmişti de gelmeye deyir, hala demek ki ben bütün der, ayağımın altında deyir, hamısı deyir, neyi deydi. Ona şey kresosu lazım, sen lazım böyle. Gelip bir daha başa çıkıp sen neyle sen? Hansı ayağı var? Bunlar başa çıkan var. Bölüp bölüp de ne olur? Bir karışık hadi. Öldü geçti. Geliyeydi. Yani sandık nereye? Buradan götürür yazdık. Ama bizimkinin üstü bomboş. Çorum orada kim onu kabul ediyor? Hasıl Bey gayret kabul ediyor. Daha öyle neye gözüyor? Biri bir daha ehehleyen gibi değil. Aa sen karolasın. Aslında karola değil. Sana bir daha bulaya geri gelelim. Ehehleyelim. Karola yok. Güzel gelelim. Karola var. Karola gelsin burası. So. Arkala. Gelsin burada desin. Hamının sözü var. Gelsin tanış. Kim çağırır sizi? Bizi icra hakimi çağırır ki gelin size sözüm var. Ne bileyim valla ne deyir. Oyalaya oyalaya kalır. Danışır icranım. Danışır. Yok edeyim işte. Olan. Onların nəticəsi nə oldu? Mən onu da görüm onların nəticəsi. Kimlə danışırsınız xanım? Canlı yayındasınız. Kimlə danışırsınız? Nəticəsini bizə də deyin. Bax, mən bax qulağa. Elşad müəllim telefonu gözləyir, çıxa bilmir. Biz ora gəlsəydi olsa bir nəticə vermir. Mən 5 saat gəlib orada oturub danışım. O qulağa asın, mən qulağa asın. Çəkilişdə də görmüsünüz mənim konsertimi də. Bütün Bakı tökülüb bura. Bütün şəhər tökülüb bura. Bütün şəhər tökülüb bura. Bu biz. Səhərə qədər olsa biz burada qalacağıq. Mən bax. Siz kimlə danışırsınız? Onu Yasamal icra. Onu bərkə qoyun qulaq. Mən bax yenə deyirəm sizə. Onlar özləri də görürlər bizi çəkilişdə canlı. Mən yenə deyirəm. Mən ora gəlməklə burdakı bu qədər cəmaatı görürsüz də. İşi düzələn bir şey deyil. Mənim dediyim odur ki, mən ora niyə gəlim? Bax bir nəfər nümayəndə gəldik. Bir nəfər nümayəndə gəldik. Niyə gəlim mən ora? Bax bu mənim bu Elşad müəllim. Mənə nə deyəcək? Axın gəl. Mənim dərdimə çarə olacaq. Hə? Yox, mən deyirəm ki, mənim dərdimə çarə olacaqsa mən gəlim. Buradakiləri də yığım, gətirim gəlim ora. Yox, mənə heç çarə, səhərə qədər, 9-a qədər. Hadi. Mən cavab yoxdur bu məsələ ilə bağlı. Mən yalan nə deyim sənə? Bəs bunlar hansı cəhənnəmə gediblər indi? Orada oturanlar. Hansı cəhənnəmə gediblər? Müsbət cavab yoxdur. Yox, sən çora da getmək lazım. Yox, mənə aidiniz. Rəhbərlik hardadır? Ölüb, telefonu yoxdur. Zəng vurub sizin yanınızda onlara izah eləyirdi ki, bunlar belə kino verir. Bütün Bakını da olsa, səhərə kimi də olsa tökücük küçələrə. Ondan sonra deməsinlər ki, şəhid anaları belə niyə eləyirlər? Mən bak yenə deyirəm, səhərə kimi də olsa burada olacaq. Bütün Bakını qaldıracaq ayağa. Bütün Bakını necə qələbədə qalxmışlar, helini qaldıracaq. Düşünsə bax. Biz ora gəlməklə bizim işimiz düzəlmirsə, mən boş-boşuna ora məni gətirdirməklə. Müsbət cavab yoxdur, nəyə çağırır sən ora? Adbay ver. Müsbət cavab yoxdur, elə bir deyir gəl. Kim idi? Elşad müəllimə